Aha gelsin bu millet kaynasın, karışsın. Beni pazardan acından ölmeyek. Yok he, avrayı ne şu kanunuyla? Biz de pazar işçilerimiz şey yok. Senetli ağa pazara paylı kanunla. Gelen alıcı yok. Ne senetli ağzında ağa pazara paylı kanunla? Alıcı yok. Alıcı yok. Pazara paylı kanunla. Hasbat olsa da evet. Sadaka xan, problemimiz nədir konkret? Problem budur ki, cəmaatı SMS-nə buraxmırlar bazara. Dolana bilmirik. Pis gündə yox. Kənd cəmaatını buraxsınlar ki, bu cəmaat da gəlsin. Bazar açılsa da gəlmir millət. Mallar çürüyür, qalır. 2 aydır evdə yox. Heç deyən yoxdur ki, nə yeyirsiz, nə içirsiz. Əsas bunu dolan sual vermək lazımdır ki, nə yeyirlər bu millət? Gəlirik bazara. Gəlir, heç nə yoxdur. Gələn yox. Hə? Təqdim edirsiniz. Sevda. Sevda. Quba şəhərinə sakinsizdir amma. Hə. Şikayətiniz nə ilə bağlıdır? Şikayətimiz bazara gələn yoxdur. Bazar açılıb 2 ay bağlı qalıb. Bir köpük 300 başqa gələn yerdən yoxdur. SMS gəlirimiz yoxdur, gəlir yerimiz yoxdur. SMS kənd cəmaatını buraxmırlar. Kənd cəmaatını buraxmırlar. Ondan sonra yollar bağlıdır. Kim gəlsin bazara? Gəlib otur, nə olsun, gəlib otur. 2 ayda bazar dediniz ki, bağlı qalır. Baxın, həmin bazar bağlı qalma səbəbi rəsmi olaraq hardan gəlir? SMS-ləri cəmaatı buraxmırlar. Nə bilək biz? İcra hakimiyyətindən. Nə bilə biz ardın bilə. Buranın icra hakimiyyətindən gəlib bağlayıblar. Bağlayıblar, bazar qalmışıq. Buranın icra hakimiyyətindən gəlib bağlayıblar. Bağlayın bazarı işləmək olmaz, cəmaatı bazarı çıxartın. Belə deyirlər. Bəli. Hər yerin bazarı işləyirdi. Bir dənə Quba rayonu bağlı olub, 2 ay bağlı olub. Ona görə də bu cəmaat gəlib işləyə bilmir. Yəni pul qazana bilmirlər, evlərini şölə qapara bilmirlər. Vəziyyət budur qardaşım. İndi 3-4 gündə açılıb bazar. İcazə veriblər açılmağına. Bazar açıqdır. Alıcı gəlmir. Alıcı kənd cəmaatı SMS-lə çıxır. SMS-lə də buraxırlar, post qoyurlar kənd yollarında. Bağlıdır. Rayon cəmaatı da 3 saat SMS-lə çıxır. O da ki, gəlib çata bilmirlər bura. Hamısının dərdi var, səhəri var. Xəstəxanasına gedən, işinə gedən, gücünə gedən gəlib çata bilmir bazara. Bazar dedi, açılıb bu da cəmaat satıcılar. Baxın. Bir dənə alıcı yoxdur bazarda. Məni Qubaya buraxmır, ay qardaş. Məni Nüqeddən Qubaya buraxmır. Niyə? Mən niyə qorxa-qorxa keçməliyəm? Mənə deyir qeyd dolar. Git SMS alın şəhər içində. SMS oxu görüm. Yaşadığı o yeri tərk edə bilərsən 3 saat ərzində. Niyə görə? O da buraxmır. Buraxmır. Niyə buraxmır? Cəmaat evində oturub hamısı bağlı. Acı var bunun, imkansızı var bunun. Kimsəsizi var bunun. Bir üstdən ölməyəcək, acından öləcək. Hə, SMS-lə baş ailə məlimə baxır. 9 baş ailə mənim evimdə məlimə baxır. Mən bazara çıxmırsam nə yaparam? 90 manat düşmür. Heç gezdə nə durur, keçə qoymur getməyə. Bax belə. Bizim adamlar o. Bazar işləyən işləyə də, işləməyə işləməyə də. Gücümüz nəyə çatıb, orduya yığıb vermiş o. Allah şahidi, bax uşaqlar. 3-4 dəfə orduya gidiblər. Xoş halalları, axirət halalları. Hamısı da yığıb. Qardaş aparıb, yəni bazar bağlı dolub, açıq dolub yığıb göndərmiş o. Bizdə olsa, biz də kimə səvərərik? Niyə vermirik ki? Onlar da bizi qardaşlarımızdır, onlar da bizi canlarımızdır, ciyərlərimizdir. Heç olmasa açsınlar bazarı. Rayonun Altın kəndində yaşayıram. Hal-hazırda Quba rayon mərkəzi xəstəxanasında xadimi vəzifəsində işləyirəm. Gidiş-gəlişimiz çox çətindir. Orada yoxlayırlar, məsələn, bir adamı bizdə 3 manat, 2 manat aparıb gətirirlər. Bu dərəcədə deməli maddi yardım çətinlik çəkir, oxuyur bizdə gidiş-gəlişə. Marşrutda buraxsalar yaxşılar. Hal-hazırda bir maşında 4 nəfər əyləşir. Ara məsafə saxlanmalıdır. Bu ara məsafə necə saxlansın? Tembole balaca maşında tez yoluxur adam virusa. Nə işləmə? Marşrut lazımdır. Marşrutda buraxsalar lap yaxşı olar. Marşrutda buraxsalar mən artıq deyirəm, xahiş edirəm ki, kəndlərə marşrutlar açılsın lap yaxşı olar. Heyşin adama geyişərlər. Mənə gəlmədim, mənə də bomba boş. Çəkildə də bomba boş bazar. Kim var? Bir satıcılar, alıcılar yoxdur. SMS-i şəhərə buraxsın. SMS-i cəmaatı, kənd cəmaatı şəhərə buraxsın. Şəhərə buraxsın ki, cəmaat qayıb alıb gəlsin.